İranda ötən sutka ərzində yeni növ koronavirus nəticəsində 141 nəfər dünyasını dəyişib. Qalan 100.com saytı xəbər verir ki, bunu İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyinin mətbuat xidməti müdürü Kiyaniş Cahanpur deyib. Onun sözlərinə görə ümumilikdə İndiyədə İranda virustan ölənlərin sayı 2898 nəfərə çatıb. Nazirlik rəsmisi qeyd edib ki, ötən 24 saat ərzində İranda 3111 nəfər koronavirusa yoluxub və ümumilikdə yoluxanların sayı 44606 nəfərə yüksəlib. Cahanpur hazırda İranda 3703 nəfər virus daşıyıcısının vəziyyətinin ağır olduğunu bildirib. İndiyədə 14656 nəfər virustan sağalıb. Qeyd edək ki, bugünə də İranda 65 milyondan çox şəxs yeni növ koronavirus testindən keçib.